Salam. Dostlar komandası yenə öz missiyasını yerinə yetirmək üçün səfərə çıxıb. Bugün isə Tərtər rayonunda üz tutduq. 6 oktyabr 1985-ci ildə Tərtər rayonunun Qaradağlı kəndində dünyaya göz açan Hüseynov Aslan Malikoğlunun ünvanına üz tutmuşuq. Qəhrəmanımız haqqında bilmədiklərinizi öyrənəcəksiniz. Odur ki, kanalı dəyişməyin. Bəli dostlar, Aslan ağıllı, təmkinli, sözə baxan, tapşırılan tapşırıqları elə evdə olduğu zamanda dəqiq və tez yerinə yetirən bir insan kimi qalmışdı yaddaşlarda. Onun ətrafında olan insanlar onun dəqiqliyini və səlisliyini çox sevirdilər əslində. Bəli, tale ona ən şərəfli peşəni nəsib etdi. O isə bu peşənin öhdəsindən layiqincə gəlirdi. Aslan Hüseynov müddətli həqiqi hərbi xidmətini bitirdikdən sonra yenidən ordu sıralarına qayıdır. Elə ordu sıralarına qayıtdığı ilk gündən əskər yoldaşlarının və zabitlərin, rəislərin böyük hörmətini qazanır. Öz nümunəvi xidməti ilə fərqlənən Aslan Hüseynov ard-arda kiçik çavuş, çavuş və baş çavuş rütbələrinə yiyələnir. 2016-cı ilin 4 günlük aprel döyüşlərində Aslan dəqiq artilleriya atəşləri ilə düşmənin 2 tankını və yük avtomobilini vuraraq yandırır. Komandanlıq tərəfindən onun bu şücayəti yüksək qiymətləndirilirdi. Sinəsini medalla bəziyib, qiymətli mükafatlarla təltif etdilər. O, yarım illik ixtisas kursuna göndərildi. Oranı başa vurandan sonra əvvəlcə kiçik gizir, daha sonra gizir rütbələrinə layiq görüldü. Hərbi hissə komandanlığı tərəfindən raket daşıyan zirehli texnikanın ekipaj komandiri təyin edildi. 27 sentyabr 2020-ci ildə başlayan amansız döyüş, təbii ki, qəhrəmanımız Aslanı da bu döyüşlərə qatılmağa vadar edir. Məhz döyüşlərin 4-cü günündə erməni quldurları onun zirehli texnikasını minatanlardan atəşə tuturlar. Təbii ki, qəhrəmanımız ağır yaralanır. Qəhrəmanımızı bu vəziyyətdə xilas etmək mümkün olmur. Beləliklə, Qaradağlı kəndinin ilk şəhidi qapısını döyür. Öz gəlişi ilə xalqını, millətini, elini, obasını göz yaşına boğur. Öz gəlişi ilə bu torpağa, bu ocağa, bu elə, bu kəndə qürur gətirir. Vətən sevgisi gətirir, qəhrəmanlıq gətirir. Çünki Aslan bir aslan ömrü yaşadı. Qəhrəman bir oğul kimi Azərbaycan tarixinə düşdü. Hətta işitdiyimə görə qardaşı İskəndər də həmin vaxt məhz bu qızğın döyüşlərdə döyüşürdü. Dəfnin ertəsi gün İskəndər döyüşə, döyüş yoldaşlarının yanına, döyüş meydanına qayıtmaq istəyir. Ancaq ağsaqqalların məsləhəti ilə üç mərasimini verdikdən sonra İskəndərin getməsini bildirirlər. Xalqımın belə qeyrətli, dəyanətli oğullarının vətənə, torpağa olan məhəbbəti məndə böyük qürur hissi oyadır, əziz dostlar. Belə düşmən çəpəri olan bir xalqın oğulları varkən hər hansısa bir vətən basılar mı? Basılmaz. Məhz bugün belə bir igidin davamçıları olan iki gözəl yadigar balası ilə qarşı-qarşıya yerləşmişəm. Yenə sizin adınızdan, yenə də Dostlar Komandası adından, Kəpəz Televiziyası adından dostlarıma salam vermək istəyirəm. Salam dostlar. Salam. Necəsiz? Yaxşı. Əlasan. Kənan deyir, əlayam. Bəs sən necə? Aysa. Yaxşı. Çox gözəl. Yaxşı olmağınızı istəyirəm. İgid aslanın aslan parçalarısınız siz. Əlbəttə ki, yaxşı olmalısınız. İgid aslanın aslan parçaları dedim sizə. Bu nə anlamına gəlir? Bax, bunu duydunuz məndən. Nə anladınız, nə düşündünüz o andaca? Fikrinizə nə gəldi bu sözdən sonra? Aslan balası da aslan olmalıdır. Elə sən aslansan, maşallah. Sən elə aslan kimi oğlansan. Aslan oğlu aslan olmalıdır. Sənlə necə münasibət qururlar? Səni necə təsvir edirlər görəndə? Necə yanaşırlar sənə? Bunu bilmək istəyərdim. Mən hiss edirəm ki, onların hamısından seçirəm. Bəs nədən hiss edirsən bunu? Ondan mənə qeyri-adi baxışlarla baxırlar. Əlbəttə sənə qeyri-adi baxışlarla baxacaqlar. Amma məni çox istəyir. Mən hiss edirəm ki, ən uca zirvədəyəm. Təbii ki. Bəs sən bu uca zirvədə hiss etdiyin üçün kimə borçlusan bunu?
özünü uca zirvədə hiss etdiyin üçün. Səni o zirvəyə ucaldan kimdir, Kənan? Təbii ki, atan. Əlbəttə, atan. Atan nə qədər böyük zirvədədirsə, siz həmişə onun zirvəsi ilə ucalacaqsınız. Aysu, atan döyüş meydanında göstərdiyi şücaətə görə ölkə başçımız tərəfindən hərbi xidmətdə fərqlənməyə görə 3-cü dərəcəli medalla, şücaətə görə medalla, Azərbaycan ordusunun 100 illik yubileyi medalı ilə, ölümündən sonra vətən uğrunda Azərbaycan bayrağı və su qovşanın azad olunmasına görə medallarla təltif olunub. Bu haqda nə deyə bilərsən ümumiyyətcə? Çünki yaxşı döyüşürdü. Atan qorxmaz olub, cəsur olub, həqiqi döyüşçü olub. Atan bilirsənmi düşmənə nə qədər zərbə vurub? Mən də istəyərdim ki, gələcəklə çoxlu işlər görürdü. Məni də atam kimi tanıyıb hörmət etsinlər. Nəinki sənə, Kənana və bütün qəhrəman balalarımıza biz həmişə hörmətlə yanaşacağıq. Çünki bizi xalq kimi saxlayanda, qoruyanda, dövlətimizi qoruyanda, torpaqlarımızı təmin edəndə ərazi bütövlüyünü təbii ki, sənin atan oldu. Sizin atanız oldu və sizin atanız kimi qəhrəmanlarımız oldu, Aysu. Aysu, atan üçün etdiyin hansı işinə görə özünlə fəxr edirsən? Atamın tapşırdığı kimi, hər dəfə yüksək qiymət alanda özümlə fəxr edirəm. Ay, maşallah. Demək, məktəbdə yaxşı oxuyursan. Ha, yerə gəlmişkən, neçənci sinifdə oxuyursan? Üçü qutardım, dördü keçdim. Ay, maşallah. Bəs peşə seçimi olaraq, aslına layiq şəkildə hansı peşəni seçmək istəyərdin? Həkimliyi. Çox tanış bir sözdür, cavabdır. Bütün qəhrəmanlarımızın evladları, xüsusən də qızlar, bu cavabı verirlər mənə peşə seçimini soruşanda. Kənan, bəs sən hansı peşəni yiyələnmək istəyərdin? Polis. Sən də polis olmaq istəyirsən. Mən də atam kimi xalqımı qorumaq istəyirəm. Demək, atan sərhədlərimizi, sənsə əsayişimizi qorumaq istəyirsən. Təşəkkür edirəm sənə. İnşallah ki, bu arzuna çatarsan bir zaman. Aysu, atan başqalarının həyatını zənginləşdirdi. Səncə bunu necə etdi? Hansı əməli ilə etdi? Döyüşərək. Ay, maşallah, döyüşərək. Necə döyüşdü atan? Qorxmadan, qəhrəman kimi döyüşdü atan. Bəli. Əgər qorxsaydı, əgər geri çəkilsəydi, biz bugün şəxsən sizlə rahat burada əyləşib söhbət edə bilməzdik. Bax, onların bu küt beyinlikləri onları məğlub olmağa gətirib çıxartdı. Niyə? Çünki sənin atan aslan, aslan kimi dayandı onların qarşısında öz silahdaşları ilə. Məhv etdi onları. Və mən inanıram ki, Aysu, mənfur düşmənlərimiz bir də nəinki torpaqlarımıza qədəm qoymaq, nəinki o torpaqlara sahib çıxmaq istəyi ilə baş qaldıralar, heç çönüb biz tərəfə baxa bilməyəcəklər. Nifrətli baxışlarını görəcəklər. Ona görə də artıq düşmənin gözü kör oldu deməkdir bu. Deyirlər ki, şəhid varsa torpaq da var, vətəndə. Və şəhidlər ölməz. Sən bu deyimə necə fikir bildirə bilərdin? Niyə şəhidlər ölməz? Şəhid unudular söylər. Əgər unudulmazsa ölməz. Düzdür. Bəs biz neynəməliyik onun üçün? Unutmamalıyıq. Unutmamalıyıq. Kənan, bugündən belə atanın davamçısısan. Anana və bacına həm qardaş, həm dayaq, həm də arx olmalısın. Və atanın hər zaman yaşadığını bu ailədə, bu ocaqda sən təmin etməlisən. Sənin məqsədin nədir? Bunun üçün nə addım atmaq lazımdır? Mən də atam kimi cəsur olmalıyam. Həyatın çətinliklərindən qorxmamalıyam. Atamın varlığını bu evdə yaşatmalıyam. Hər zaman, hər dəqiqə, hər yerdə sən bu dediyin sözləri tutmalısan, Kənan. Və də sizin mənə verdiyiniz sözləri heç şübhəm də yoxdur yəni. Çünki bu sözləri adi bir insanın evlatları demir. Aslanın evlatları olaraq, bir aslan parçası olaraq dediyiniz sözləri tutmağa qadir bir evlatlarsınız. Siz öz atanızın ruhu ilə yaşayacaqsınız, atanıza bənzəyəcəksiniz. Bax, bir zamanlar atanız 2016-cı il 4 günlük aprel döyüşlərində döyüşərək ermənilərə zərbə vurmuşdu. Onların böyük döyüş texnikalarını məhv etmişdi. 2020-ci sentyabr ayının 27-sində bu missiyasını yenə davam etdirdi. Həm də daha güclü, daha sürətlə, daha çox sayda mənfur düşmənlərimizin texnikalarını və özünü məhv etdi.
Siz de onun evlatlarısınız. Bugün verdiğiniz sözü gələcəkdə tutacağınıza çok güzel inanırım. Size teşekkür ederim. Ben Gəncədən bura geldim. Komandamla birlikte. Dostlar komandası da sizi görmek için çok tələsirdi. Siz de bizi çok güzel karşıladınız. Gururla, dik duruşunuzla, büyük ürəyinizle, qətiyyətinizle. Mən her şeyi gördüm sizde yaxşı mənada. Her şey. Ama ne diyeyim ki, ben sizden ayrılmalıyım. Hiç istemezdim. Çok söhbət etmək istedim sizden. Ama ben indi sizden ayrılıp, məhz sizin yaşadığınız bu rayonun, bu şəhərin başka bir kəndinə üst tutacağım. Köçərli kəndinə. Kenan ve Aysu, sonda sizden nəsə eşitmək istəyirəm. Ne demək istərdiniz? Mən şəhid oğluyam, şəhid balası. Atamın qisasını alalım əlbət. Qəlbimin yarası yaman ağrıdır. Erməni qəlbimdə oyadıb nifrət. Anamın göz yaşlarını silə bilmirəm. Atasız qalmışam, görə bilmirəm. Hələ balacayam, dinə bilmirəm. Erməni vicdansız qisas deyirəm. Başımı diş tutub heç vaxtı əymirəm. Onu mənə xatırladır. Bu torpağın hər qarışı, onun adı şəhiddir, mənim adım şəhid qızı. Axı söz vermişdim ona, axıtmaram tək bir damla. Göz yaşlarım qulaq asmır qəlbimdəki yaralara. Əsla ölməz şəhidlər, deyərdi mənim atam. Axı hardasan mənim şəhid atam. Atan çok zirvedədir yani. Bizim nə səsimiz, nə ünümüz, nə əlimiz onlara çata bilməz. Onlar çok büyük zirvedədirlər. Biz şəhid olursaq onların yanına uça bilərik. Onların yanına gedə bilərik. Onlara çata bilərik. Ama bu da herkəsə nəsib olan bir zirvə deyil, Aysu. Çok sağ ol. Təşəkkür edirəm. Və bizi izleyen dostlara da sağ ol deyək. En azından bizə vaxt ayırdılar. Sağ olun dostlar. Salam dostlar. Daha bir yiğidimizin sorağıyla bugün Şəmkir şəhərinə üst tutduq. İkinci Qarabağ müharibəsi. Bizə bir çox şeyi anladan bu müharibə bir həqiqəti də anladır ki, biz illərdir bu an uğruna canımız fəda demişik. Bu dava Azərbaycanın haqq işi, ədalət işiydi. Bəli, biz bu davada qələbə çaldıq. Yiğidlərimiz qanıyla, canıyla zəfər qazandı. Hər qarış torpaq uğrunda qan verdi, qan aldı yiğidlərimiz. Amma düşməndən fərqli olaraq biz qan verib qan almaqla da bərabər Qarabağ torpaqlarını bu davada azad etdik. Hər uğurun bir qəhrəmanı var. Bu qələbəmizin qəhrəmanı yox, qəhrəmanları oldu. Və belə qəhrəmanlarımızdan biri də Məmmədov Vüsal Aydınoğludur. Məmmədov Vüsal Aydınoğlu 1989-cu il aprel ayının 8-də Şəmkir rayonunun Abbaslı kəndində anadan olub. Orta məktəbi bitirdikdən sonra Bakıda Milli Konservatoriyanın Muğam məktəbində təhsil alıb. Azərbaycan Respublikasının xalq artisti, xanəndə Gülyaz Məmmədovanın tələbəsi olur. Ey təbibim daha yox, dərdə davam neynim? Ey təbibim daha yox, dərdə davam neynim? O tutub yanmadadır, cismimdə canım neynim? Konservatoriyanı bitirdikdən sonra vətən sevgisi onu hərb yoluna çəkir. Yəni, vətənimizin başında olan bu bəla Vüsalı rahat bıraxmır. 7 il ərzində Vüsal müddətdən artıq kiçik çavuş kimi xidmət edir vətənə. O, Tovuz döyüşlərində fəallıq nümayiş etdirir. Vətən müharibəsində Murovdağ uğrunda gedən döyüşlərdə dərindən iştirak edir. Çox sayda yaralı əskərləri, silahdaşlarını döyüş xəttindən çıxarmaqda böyük qəhrəmanlıq göstərir və heç nədən qorxmayaraq hər zaman silahdaşlarının yanında olmağa çalışır. Kəlbəcər, Cəbrail və Füzuli uğrunda gedən döyüşlərdə şücaət göstərir. Və sonda oktyabr ayının 29-da Ural maşınının neytral döyüş zonasında vurulduğu anda igidimiz şəhidlik zirvəsinə ucalır. Dekabr ayının 15-i 2020-ci ildə ailəsinə təhvil verilir və yaşadığı ünvanda Şəhidlər Xiyabanında dəfn edilir. Tarixə adını qızıl hərflərlə yazan bu igidimizə
Təbii ki, dövlətimiz də biganə yanaşmadı. Ölümündən sonra Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev cənablarının sərəncamlarına əsasən, Vüsal Məmmədov Kəlbəcərin, Cəbrailin, Füzulinin və Xocavəndin azad olunmasına görə Vətən müharibəsi iştirakçısı və cəsur döyüşçü medalları ilə təltif edilib. Bəli, bu igidlər şanlı üçrəkli bayrağımız Qarabağda. Qarabağın mehi ilə dalğalansın deyə canlarından keçdilər, şəhid oldular. Həm də şəhid oldular ki, biz hər şeyə sahib çıxaq. Sahib çıxacağımız çox kəslər var, çox şeylər var. Ən əsası isə odur ki, onlardan bizə qalan yadigarlarına hər zaman diqqət göstərməliyik. Bəli, hazırda Vüsalın iki ciyər parəsi Nuran və Nurayla qarşı-qarşıya əyləşmişəm. Bu balara baxanda yalnız və yalnız qürur hissi keçirdirəm. Niyə? İndi siz də mənimlə bərabər onlarla tanış olub, o hissi yaşayacaqsınız, əziz dostlarım. Onları sizə yaxından tanıdacağım təbii ki, bütün dostlarımı tanıttığım kimi. Elə ona görə də Nuran və Nuraya yenə sizin adınızdan, dostlar komandası adından salamı yetirdim. Salam uşaqlar. Salam. Necəsiz? Yaxşıyıq. Yaxşısan, ay maşallah. Bəs bacı necədir Nuran? Yaxşıdır. Küsüb bacı. Yaxşıdır. O da yaxşıdır, ay nə gözəl, mən də görürəm yaxşıdır. Vətən oğullarının doğma Elobaya sədaqəti, mərdliyi və mətinliyi 44 gün ərzində Qarabağ müharibəsində özünü bariz olaraq göstərdi. Mən bugün sənin bir qəhrəman davamçısı olduğuna görə səninlə söhbət edəcəyim. Həm də maşallah çox gözəl oğlansan. Atan kimi də elə qəhrəmansan, belə dik duruşun, qürurun, məni heyran edib düzü desəm. Bəs bu qəhrəmanlar özləri kimdir, Nuran? Onlar necə bir xarakterə malik insanlar idi? Məsələn, bir qəhrəmanla sən bir evdə yaşamışsan, atanla. O da qəhrəmanlarımızdan biridir. Necə biri idi atan? Mənim atam bir çox istəyirdi. Mən də atamı çox istəyirəm. Təbii ki, istəyəcəksən, həmişə. Mənim atam bir qəhrəmandır. Ay, maşallah. Sən də, Nuray da atanızı hər zaman çox istəyəcəksiniz. O sizi yenə çox istəyir. Bu dəqiqədə o bizim yanımızdadır. Səninlə, bizimlə görüşə gəlib. Niyə görə bu igidləri arzularına çatan qəhrəmanlar adlandırırlar? Onların arzusu bayrağımızı zirvələrdən dalğalandırmaq idi. Bəli, zirvələrə də qaldırdılar, həm də çox zirvələrə. O qədər böyük zirvəyə qaldırdılar ki, Nuran, atam bizim bayrağımızı o qədər böyük zirvəyə qaldırdı ki, onu bütün dünya gördü. Bütün dünya hiss etdi ki, Azərbaycan bayrağı çox böyük zirvəyə qaldı. Bax, biz buna görə atana minnətdarıq və atan kimi böyük qəhrəmanlarımıza. Nuran, sənin üçün bu dünyada vacib olan nədir? Valideynlərim və ailəm. Ay, maşallah. Mən düşünmürəm ki, atam yoxdur. O, sənə qurban olum, sən özün atasan da, atan həmişə var və olacaq. Heç elə də düşünmə heç vaxt, yaxşı mı? Nuran, əgər qəhrəmanları unudarıqsa, onlar unudularlar. Biz heç vaxt onları unutmayacağıq. Sən də unutmayacaqsan. Əslində, birinci sən unutmamalısan. Atanı hər zaman yaddaşlarda saxlamaq üçün elə addımlar atmalısan ki, hər səni görən insan deməlidir ki, bu Vüsalın oğludur. Nuran Vüsalın oğludur, qəhrəman, İgid Vüsalın oğludur. Atanın yoxluğu haqqında heç vaxt düşünməyəcəksən. Axı sənin atan bütün insanların ürəyində yaşayır, qəlbində yaşayır, düşüncələrində yaşayır. Belə bir atanın yoxluğu haqqında fikirləşmək olarmı? Elə düşünmürəm, xeyr. Əlbəttə, heç vaxt da düşünməyəcəksən o cür. Sən nə gözəl balasan, maşallah. Sən nə gözəl bir evladsan. Sən bu xalq üçün çox gözəl bir evladsan. Sənin atan torpaqları azad etməklə bərabər bu xalqa, bu cəmiyyətə səni kimi bir oğul bəxş edib. Bu bilirsən nə deməkdir? Çox gözəl bir hissdir. Səni tanıyanlar bu hissi mənimlə bərabər yaşayacaqlar. Axı, öndə də dedim bunu. Amma səni çox həyəcanlı görürəm. Niyə? Niyə belə həyəcanlısan? Çünki bu gün sıradan bu insanla danışmırıq. Qəhrəman atamla danışırıq. Bəli. Nə gözəl dedin. Mən eləməliyəm ki, həmsə ona layiq olum. Bəli, bəli, bəli. Ay, sənə qurban olum. Nuran, o qədər gözəl söhbətim gedir ki səndən. Çox nadir hallarda belə dostlarımla rastlaşıram əslində. Digər dostlarım inciməsinlər, o mənada demirəm. Hər sözündən bir sual doğur. Bəs sən bir oğul olaraq, Nuran olaraq, atanın davamçısı olaraq bu şərəfli yolu davam etdirmək üçün hansı addımlar atmağı fikirləşirsən? İlk növbədə dərslərimi yaxşı oxumalıyam. Əlbəttə.
Əgər sən dərslərini yaxşı oxumasan, gələcəkdə hər hansı bir peşənin sahibi ola bilməyəcəksən. Yeri gəlmişkən, hansı peşənin sahibi olmaq istəyirsən? Polis olmaq istəyirəm. Polis olmaq istəyirsən? Ay, maşallah. Artıq demək olar ki, tanış olduğum dostlarımın yüzündən 90-ı polis olmaq istəyir. Bilirsənmi, polisin vəzifəsi nədir? Polis nə işlə məşğul olur, nə inir? Yaxşı insanları pis insanlardan qoruyur. Ay, maşallah. Pis insan pisdir, fərqi yoxdur. Düşmən də olsa pisdir, yanımızda da olsa pisdir. Amma mən inanıram ki, sənin atan kimi bir qəhrəmanın azad etdiyi bu torpaqda bundan belə pis insanlar ola. Olmayacaq inşallah. Bizim cəmiyyətimiz çünki, bizim cəmiyyətimiz elə bir dərs gördü, elə bir dərs aldı, elə bir məktəb keçdi ki, bax, o məktəbin müəllimi sənin atan və onun silahdaşları oldu. Onlar bizə çox şeyi öyrətdilər. Onlar bizə bir olmağı öyrətdilər. Onlar bizə vətəni sevməyi öyrətdilər. Mehriban olmağı öyrətdilər. İnşallah ki, sən polis olanda heç pis insanlar olmayacaq. Bəs bacı kim olmaq istəyir, bilmirsən? Bizdən danışmır, bəlkə sən deyəsən. Həkim. O da həkim olmaq istəyir. Elə bunu da eşidəcəyimi hiss etmişdim mən. Amma belə həkim, nə bilim, mən başa düşə bilmirəm. Danışmayan həkim nədir ola bilər, hə, Nuran? Bacı danışmır. Evdə də belədir bütün günü. Səndən bir yerdə qalmır bacı. Heç davanız olur bacından? Mən bacımdan dalaşmıram, onu çox istəyirəm. Ay, maşallah. Aha, mən birinci dəfədir desəm yanılmayacağım. Çünki bütün qardaşlardan soruşan, bacına dalaşan deyir, hə. Amma sən dalaşmırsan. Heç telefon üstə dalaşırsınız. O nə istəsə ona razılaşırsan, hə? Hə, bu cür də davam elə. Əslində bu gözəldir. Sonuncu dəfə atanla nə haqqında danışdın? Atanla danışığın ümumiyyətlə yadıma gəlirmi? Həmişə danışanda telefondan atama deyirdim ki, at özünü qoru. O da mənə deyirdi ki, mən də sizi çox istəyirəm. Amma atan hamını qorudu, tək özünü yox. Bax, sən tapşırığınla atan hamını qorudu. Əgər atan olmasaydı, Nuran, indi ermənilər, düşmənlər gəlib buranı da ala bilərdilər. Amma atan neynədi? Atan onları öz ölkələrindən də qovdu. Hansı ki, onlar bu günlər öz ölkələrində yaşamaq istəyirlər, orada bizim əzəli Azərbaycan torpaqlarımızdır. Sənin atan onlara elə bir dərs verdi. Nəinki özünü, böyük bir xalqı qorudu atan. Gör, atan nə qədər güclü, nə qədər qüdrətli bir insandır. Sən fərqindəmsən ki, sən necə bir kişinin, necə bir atanın evladısan? Bəlkə də bugün o qədər onu hiss etmirsən. Amma sən böyüyəndə bunları çox gözəl anlayacaqsan. Sənin atan bu ölkədə, bu xalq arasında çox böyük zirvənin sahibidir. Çox böyük bir insandır. Və sizi kimi də ağıllı, dərrakəli, gözəl, mərd, qürurlu evlatlar bəxş elədi bu xalqa. Sən polis kimi, Nuray da həkim kimi qəhrəman olacaqsınız. Hər ikiniz. Bu xalqın qəhrəman oğlunun qəhrəman evlatları olacaqsınız gələcəkdə. Mən buna inanıram. Nuran, atanın qəhrəmanlığı sizdə hansı hissləri oyatdı? Hamımızə fərqli gözlə baxır. Sən bunu hiss edirsən yəni? Bəli. Sənə fərqli baxan gözləri hiss edirsən, maşallah olsun. Və sənə harada fərqli baxırlar? Hər yerdə igid oğlu kimi baxırlar mənə. Ay, maşallah. Sən bir igid oğlusun, ona görə sənə igid oğlu kimi baxacaqlar. Həmişə, hər zaman, hər yerdə. Əhsən igid oğlu. Səncə atan haqqında insanlar nə fikirdədir? Elə bilirsiniz, nə düşünürsünüz? Oy, mən atan haqqında düşündüklərimi əlimə qələm alıb yazsam, nə ömrüm yetər, nə vərəq çatar. Atan haqqında düşündüklərimi çox təəssüf olsun ki, bu qısa vaxtda olan verilişimizə sığdıra bilmərəm. Düşüncələrim çox böyükdür. Dostlarına atan haqqında nələri danışırsan, necə şərh edirsən atanı? Mənim atam qormazdı, getdi. Dostlarına deyirsən, hə? Ki, sən belə bir atanı oğlusan. Həmişə onlar sənə hörmət edəcəklər, mən buna inanıram. Sən də o hörməti qazana biləcək bir oğlansan, ha, maşallah. Çox təmkinli bir oğlansan. Mən heç duymadım dostlar, heç duya bilmədim. Sadəcə ilk olaraq mən Nuran və Nurayı görəndə dedim, bugün işim var, bunlarla söhbət eləyə bilməyəcəyəm, yəni danışa bilməyəcəyəm. Amma düzdür, Nuray fikrimi doğrultdu, amma Nuran fikrimi əks istiqamətə çevirdi. Yəni tamam başqa bir insanla qarşılaşdım, bir xarakterlə qarşılaşdım. Bravo.
Sənin danışığın, cavabların məni o qədər təmin etdi ki, bir çox suallarım da var, səni yormaq da istəmirəm. Artıq demək olar ki, o suallarımın cavablarını da digər öndə verdiyim suallarla bərabər aldım səndən. Sənə təşəkkür edirəm. Sən məni yormadığın kimi, mən də səni yormaq istəmirəm. Qəhrəmanlarımızın özləri ilə tanış olmasam da, onları tanıya bilməsəm də, hər halda sevinirəm ki, onlardan geri qalan yadigarlarını, sizi kimi qürurlu evlatlarını tanıya bildim və dəyərli tamaşaçılarımıza, izləyicilərimizə tanıda bildim. Bunun özü mənim üçün çox böyük qürurdur. Ən azından Azərbaycan xalqı olaraq hər birimiz ekran vasitəsilə də olsa qəhrəmanlarımızı yaxından tanıyırıq, dostların cərgələrinə qoşuruq. Bax, bugün dostlarımın iki sayda artmış oldu. Nuran və Nuray. Bəli, indi isə Nuran və Nuraydan ayrılıb, digər bir qəhrəmanımızın evladı ilə görüşə gedirəm. Sağ olun, dostlar. Sağ olun, dostlar.